Yoruldum. Troller, bilirsiniz de troll nədir sosial mediyada. Fake səhifələri yaradan, millətin fikrini yönəldən, bir yerimin müzakirəsini edən, həyat ondan ibarət olan bir neçə dənə jurnalist deyim də olaram. Yanın, ağıllı olun, IP adresləriniz artıq aidiyyatı orqanlardan tapılıb, çörəyimizi yiyən, bacı deyən, bəzi xırdalıqları deməyim, çünki direkt başa düşəcək, istəyirəm ki, onları dəvət edəndə başa düşsünlər. Ağıllı olun. Bir manası olmayan nə deməkdir? Nəyini vurmaq istəyirsiniz göyməni? 24 ildə sənətdəyəm, işlədiyiniz müğənnilərin hamısının, mahnılarının, belə deyim, 30% heç məndə olan arxiv kimi yoxdur. Azərbaycanın Qızıl Fondunu oxumuşam 8 il Bakı vaxtı ilə verilişində. Bu bir. Elə çox ulduzlarınızın sponsoru da elə mən olmuşam. Bu iki. Üçüncüsü isə mələ deyəcəm sizin qanun çərçivəsində. Bilirsiniz də, sosial media, internet tərəfindən qoyulan da qanunlar var. Hansını ki, rəyat eləməlisiniz. Və səhifə açıb 3-4 dənə mikrofonu banlayanları reklam eləməkdənsə, ağıllı olun. Bir də çox gülməlidir ki, onsuz da kişilikdən əsər olan məxiniz yoxdur. Fake-ləri niyə kişi şəkillərindən açırsınız? İndi həmən o fake səhifələrə qoyduğunuz insanların fotosunu da araşdırması gedəcək. O insanlara hamısı dəvət olunacaq. O insanlar elə özləri sizi mərmələ edəcək. Trollərinizi də tanıyırıq artıq. Ödənişinizi də bilirik. Ağıllı olun. Ətrafımda olanlar.